Yenə də bir salam, hər vaxtınız xeyir olsun əziz izləyicilərim, sizləri bir daha xoş gördük. Biləcərdə DSK yoluna 314 nömrəli məktəbə yaxın bir əraziyə gəlmişik. Orada bir balaca bir həyət evimiz var. 2 otaqdan ibarətdir. Kuxna, kuxna ilə zal bir yerdədir. Daxil oluruq evin içərisinə, bir dənə zəhmət olmasa gəlin baxaq bir dənə. Ev yaxşı təmirlidir. Çox gözəl təmirlidir. Bəzi əşyalar qalacaq, yəni burada mətbəxə aid əşyalar qalacaq, qalanları çıxacaq. Bir yataq otağımız da buradadır. Zəhmət olmasa buranı da bir dənə çəkin. Gördüyünüz əşyalar amma çıxacaq. Evin sənəti bələdiyyədir. Çox gözəl bir yerdədir, yaxşıdır, məktəbə də yaxındır. Bu qədər. Allah xeyirlisin, qismət eləsin. Bir dənə də onu da deyim ki, sanuzel də evin içindədir. O yadımdan çıxmışdı deyəm. Yəni təmirli bir sanuzeli var. Yəni o burada evin içindədir. Səhifədə bizim nömrələr qeyd olunub. Lazım olsa, kimə ehtiyacı olsa, tək ki hamıya ev almaq qismət olsun. O cümlədən də sizə qismət olsun. Nömrələrim səhifədə var, zəng eləyə bilərsiniz, kimə ehtiyac olsa. Bir daha Allah xeyirlisin, qismət eləsin.